Əqidəyinin üçüncü adı sünnədir. Sünnə və yaxud usulü sünnə. Sünnə və yaxud nə? Sünnənin əsasları. Sünnə və yaxud sünnənin əsasları. Bu ad altında da sələflər kitab yazıblar. Bunlardan birincisi İmam Əhməd bin Həmbər rahimehullahın sünnə kitabıdır. Hicrətin 241-ci ilində vəfat edib. Ondan başqa bir kitab Əbu Bəkir Əhməd bin Muhammed Xəllərin sünnə kitabıdır. Hicrətin 311-ci ilində vəfat edib. Sonra İmam Əhmədin oğlunun Abdullah bin Əhmədin sünnə kitabıdır. Hicrətin 290-cı ilində vəfat edib. Sonra Əbu Muhammed Əl-Həsən bin Ali Əl-Bərbəhəri rahiməhullah Hicrətin 329-cu ilində vəfat edib. Onun Şərh-ü Sünnə kitabıdır. Yəni sünnənin bəyanı kitabıdır. Əqidə elminə aid kitablardır bunlar. Sonra Əbu Cəfər Muhammed bin Cərir Təbəri Hicrətin 310-cu ilində vəfat edən Sarih-ü Sünnə, yəni açıq saf sünnə kitabıdır. Və sonra İsmail bin Yahya bin İsmail Əbu İbrahim Əl-Muzəni Hicrətin 364-cü ilində vəfat edib. Şərh-ü Sünnə kitabıdır, yəni sünnənin bəyanıdır. Sonra sünnə Əbu Bəkir Əhməd bin Amr bin Əbil Asim rahiməhullahın sünnə kitabıdır. Hicrətin 287-ci ilində vəfat edib. Kitabların adlarını yazın, kim nəyi götürdüsə təkrarlaya bilərəm. Və sonra Usul-ü Sünnə adı altında yazılan kitablardan Usul-ü Sünnə Aslı sünnə və ətiqad-ü din sünnənin əsası və dinin ehtiqadı kitabıdır. Yəni, həm Əbu Zura, həm də Əbu Hətim Razin rahiməhumullah ikisinin kitabıdır. Əbu Zura rahiməhullah Hicrətin 364-cü ilində vəfat edib. Əbu Hətim Razi isə Hicrətin 277-ci ilində vəfat edib. Nə üçün əqidə elminə sünnə elmi deyilir? Sünnə elmi, sünnənin ümumiyyətlə inşallah gələcək dərslərimizdə Əhl-i Sünnə və Cəmaatın isimlərində zikr olunacaq sünnənin mənaları. Görəcək ki, yəni sünnə bir çox mənada işlədir. Görürsən ki, fəqihlərə görə sünnə təmiz başqa mənadır. Hədis əhlinə görə sünnə təmiz başqa mənadadır. Usul elmində, usul alimlərinə görə sünnə təmiz başqa bir mənası var. Əqidə elmində sünnə başqa mənadır. Ümumən sahabələrə görə, sələflərə görə olan, hansı ki onlar sünnə adını işlədiblər, bunun təmiz başqa mənası, mənadadır, ümumi mənadadır. Əqidə elmində sünnə, yəni sünnə əqidə elminin adlarından biri sünnə elmidir, sünnədir. Niyə görə əqidə elmi sünnə olaraq adlanıb? Çünki sünnə, Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnəsi əqidənin məstərlərindən bir məstərdir. Necə ki, gələcək. Və doğru düzgün əqidəni ispat etməyin yollarından da biri sünnədir. Bidət əhlinə müxalif olaraq. Sələf salih öz əqidələrinə sünnə adı veriblər. Bildirsinlər ki, sünnə ibadətləri özünün içinə aldığı kimi etiqadları da özündə şamil eləyir. Sünnə əqidənin məstərlərindən bir məstər olduğuna görə, necə ki, inşallah zikr olunacaq əqidənin məstərlərində, və doğru düzgün əqidəni ispat etməyin yollarından bir yol olduğuna görə alimlər sünnəni əqidə elminə sünnə adı veriblər. Yəni doğru düzgün əqidəyə tabi olmağı sünnə adlandırıblar və sələf salihin əqidəsinə sünnə ismi veriblər. Çünki onlar Peyğəmbər sallallahu əleyhi və səlləmin
və sahabilərin yoluna tabi olurlar bu məsələlərdə. Bu məsələlərdə Peyğəmbər sallallahu əleyhi və səlləmin və sahabələrin sünnəsinə yoluna tabi olduqlarına görə və sünnə əqidənin məsələlərindən doğru düzgün əqidəni isbat etmənin yollarından bir yol olduğuna görə sünnə deyilib.